Əleykum bi salatil layl. Sizə mən tapşırıram gecə namazın. Gecə namazından muğayət olun. Qılmasa dəymə. Gecə namazından muğayət olun. Gecə namazından bərk yapışın. Fəmə min əbdin yəqumu axirəl layl. Gecə namazının necə qılınmasını baxın. İmam Rıza əleyhissalam deyir. Elə bir bəndə yoxdur ki, gecənin axır vaxtı dura, yəni hər kim gecənin axır vaxtı dura, gecə namazının vaxtı bilirsiniz, gecə yarıdan sübhə qədərdir. Axır vaxtı qeyd edir imam, çünki gecə namazının ən fəzilətli vaxtı axır vaxtıdır. Və hətta bizim ustadlar deyərdilər ki, deyəsən, əssəlamu aleykum və rəhmətullahi və bərəkatuh, vitrin, axırıncı salamın, Allahu Əkbər, əzan verilə ən fəzilətlisi budur. Ki, gələ yapşa süb namazına. Gecə namazının ən fəzilətli vaxtı budur. Odur ki, imam da demir kim gecə namazı qıla. Deyir kim gecə namazın gecənin axırında qıla. Çünki fəzilətli vaxtı odur. Buyurur ki, hər kim gecənin axır vaxtı dura, fəyusəllə fəmanə rəkaatin. 4 dənə 2-2 8 rəkətli namaz qıla. 4 dənə 2-2 8 rəkətli namaz qıla. Sonra 2 rəkət şəf namazı qıla. Sümmərə kəətəl vitr. Sonra 1 rəkətdə vitr namazı qıla. 8, 10, 11. Və istəğfərəllaha fi qunutihi 70 mərrə. Və qunutunda Allahdan 70 dəfə istiğfar diliyə, bağışlanmağın istəyə. İllə ucirə min əzabil qəbr və min əzabil nar. Hər kim bu cür eləsə, gecənin axırı durub 11 rəkəti qılıb qunutunda 70 dəfə əstəğfurullah desə, İmam Rıza ağa buyurur, Allah onu qəbrin və qiyamətin cəhənnəminin əzabından amanda saxlayar. Və muddələhu fi umrihi. Və Allah o şəxsin ömrünü uzadar. Və vussiə aleyhi fi məişətihi. Və Allah o şəxsin ruzusunu artırar. Deməli kim 11 rəkətli namazı gecənin axırında qılsa, 4 dənə 2 rəkət, ki eləyir 8 rəkət gecə namazının nafiləsi niyyəti ilə, 1 dənə 2 rəkət şəfi namazı niyyəti ilə, 1 dənə də 1 rəkət vitr namazı niyyəti ilə 11 rəkət hər kim qılsa, İmam Rıza ağa buyurur ki, bu insan qəbir əzabından amanda qalar, qiyamət cəhənnəminin əzabından amanda qalar, o şəxsin ömrü uzanar və ruzusu da genişlənər. Allah nəsib eləsin inşallah.